İyi. Tamam. Yeni bir formada, yeni bir üslubda halkına, gençlere başlayıp kulluk eləməyə. Bu günləri de ben hatırlayıram, bu divarları çok pis vəziyyətdə olan bir günaydı. Dağılmış balkonlar, dolu, damı. Ama bu günləri burada şəhərin gənclər və idman sayəsində ən əsas, ən vacib olan bir qurumu bizim Bakı baş idarəyə yerləşdirir. Əsas bizim məqsədimiz odur ki, bu binada gənclər olsunlar, gənclər gəlsinlər. Əsas bizim məqsədimiz ondan ibarətdir ki, burada bir canlanma geçsin, insanlar olsunlar, yeni bir ideyalar və öz ən əsaslı o ideyalar xalqın gənclərin gələcəyə qulluq eləsinlər. Yeni bir layihələr onların həyat tərzinin dəyişilməsinə, onların yeni bir gənc gələn nəsil üçün işləsinlər. Bu günləri biz çox bizim sevimli bir bayram ərəfəsində bu ofisin açılışını keçiririk və bu günlərdə də bildiyiniz kimi Cənab Prezidentin tərəfindən gənclər konsepsiyası da imzalandı. Bu bizim gənclər üçün həmin bayram ərəfəsində böyük bir hədiyədir. Ürəkdən sizi təbrik edirəm. İlk dəfədir belə bir sənəd. Uzun illər, 10 ili əhatə edən bir sənəd imzalandı və bu sənəd birbaşa bütün istiqamətlərdə bizim gənclər üçün, gənclər idmançılar üçün də yol göstərir və mən inanırıq ki, o yol həqiqətən bizi parlaq gələcəyə gətirir. Ürəkdən sizi təbrik edirəm. Uğurlu olsun. Çox sağ olun. Hürmətli cənab nazir, əziz qonaqlar, İlk öncə bütün paytaxt gəncləri ki, Fevral Gənclər Günü münasibəti ilə sizləri təbrik edir. Hər bir kəsi Gənclər və İdman Nazirliyinin dəstəyi ilə baş idarəsi istifadəyə verilən bu yeni izbaş binada da sağlamlayır. Bizim üçün yaradılmış bu gözəl şəraitlər, xüsusi diqqət və qaydaya görə şəxsən Cənab Nazir Azad Rəhimova, Bakı Şəhər Gənclər İdman baş idarəsinin bütün kollektiv adından özləri minnətdarım olur. Cənab Nazir, Bakı Şəhər Gənclər İdman baş idarəsi olaraq biz də 2014-cü il ərzində sizin tapşırığınız əsasında imzalanan tədbirlər planının icraatında 98% tədbirlərin keçirilməsinə nail olmuş və bu da əvvəlki illərlə fərqli olaraq artım dinamikanı saxlanmışdır. Müxtəlif müraciətlər əsasində Türkiyə, Gürcüstan, Rusiya, İspaniya, İsveçli, İtaliya, Yaponiya, Fransa, Polşa, İran və Belorusiya dövlətlərinə izamiyyələr təşkil olunmuşdur.
baş idarələrin tədbirlər planına müvafiq olaraq bu milli lideri İdər Əliyevin anadan olmasının 91-liyinə həsr olunmuş müxtəlif tədbirlər, müxtəlif layihələr, dəyərli masalar, tədbirlər gerçəkləşdirilmişdir. Azərbaycanda futbolun inkişafına dair dövlət proqramının icrası ilə bağlı, şahmatın inkişafının etdirilməsi üzrə dövlət proqramının icrası ilə əlaqədar, müxtəlif paytaxtda yerləşən ayrı-ayrı nazirliklərin idarələri ilə müştərək tədbirlər, qurulmuş xarici əlaqələrin inkişaf istiqamətində görülmüş işlər, Gənclər və İdman Nazirliyi Bakı Şəhər İcra Hakimiyyəti tərəfindən keçirilən böyük tədbirlərdə müxtəlif layihələrin iştirakı baş idarə üzrənin əməkdaşı tərəfindən gerçəkləşmişdir. Təsdiq olunmuş tədbirlər planına əlavə olaraq bir çox tədbirlər keçirilərək gerçəkləşmişdir. Həm milli qəhrəmanlarımızın, həm Sovet İttifaqı qəhrəmanı, digər bir tərəfdən yeniyetmə və gənclərin müxtəlif olimpiya idman növlərinə aid olan idman növləri üzrə layihələr gerçəkləşmişdir. Artıq tərəfimizdən təşkil olunan ənəvi hal almış tədbirlər əsasən gənclər siyasətini əhatə etmiş, hazırda da vaxtın səmərəli təşkilində şəhid ailələrlə görüşlər müxtəlif yeni layihələrin gerçəkləşməsinə çalışılmışdır. Silahlı qüvvələrlə bağlı, intisar xidmətləri ilə əlaqədar, təhsil baş idarəsi ilə əlaqədar, şəhər polis idarəsi ilə müxtəlif layihələr gerçəkləşmişdir. Cənab Nazir, bilirik günləri tədbirlərin sayı çoxdur və sadaladığım tədbirlər gördüyümüz işlərin bir qismidir. Biz də baş idarə olaraq çalışacaq ki, bundan sonra işimizi daha yüksək tutaq və bu yeni inzibati bina bizim üzərimizə əlavə məsuliyyət edilir. Bir daha sizə baş idarənin əməkdaşları adından, rayon gənclər idman idarələri adından yeni inzibati binanın bizim istifadəyə verilməsinə görə təşəkkür edirəm. Bakı şəhər məktəblərinin İmam Hüsnü Patrikiyasının qalibi, bilim komandası, Xətai rayonunun 269 sayılı orta məktəbin basketbol komandasının kapitana dəvət olunur. İlin məşqçisi, tələbəsi Kapoyer üzrə dəfələrlə beynəlxalq turnirlərin qalibi olan Kuraman Ramazanova dəvət olunur. İlin Federasiyası, Azərbaycan Velosiped Federasiyası, velosiped idman növrünün gənclər arasında kütləyə günə atılması və yeni layihələr həyata keçirilməsinə görə. İlin idmançısı Nazim Babayev, atletikanın müştəkan atılmanına növüz və yeni getirilmiş. Təşəkkür edirik, hamınızı təbrik edirik. Gənclər sahəsi üzrə tərtib üçün dəvət olunur. İlin tələbə gənclər təşkilatı, Azərbaycan Turizm İnstitutu, təşkilatın sədri Ağamir Amirov. İlin İctimai Birliği, Fəal Gənclər İctimai Birliği, İsmail İsmailov, birliğin sədri. İlin Fəal Təşkilatı, İctimai Səhiyyə və İslahatlar Mərkəzi, Səbinə Babazadə, Şöbə Müdürü. Və ilin fəal gənci Həbibə Sadıqlı, Bakı Ali Neft Məktəbinin gənclər müştəbəsi müdürü.